Ermənistan tərəfinin törətdiyi təxribata cavab olaraq qarşı tərəfə məxsus tank əleyhinə qurğu və minatan məhv edilib. Bu barədə redaktor Azər Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, sərhəddə vəziyyət gərgin olaraq qalmaqdadır, hazırda döyüş əməliyyatları davam edir. Müdafiə Nazirliyi sərhəddəki vəziyyətlə bağlı ictimaiyyəti mütəmadi olaraq məlumatlandıracaq. Paşinyan sadəcə olaraq öz ekstremistləri tərəfindən öldürülə bilər. Çünki Ermənistan cəmiyyətində siyasi terror ənənəsi zəngindir. Yeni Avaz.com xəbər verir ki, bunu Calibirə müsahibəsində Moldovanın Effektiv Siyasət İnstitutunun direktor müavini Ruslan Şevçenko deyib. O bildirib ki, Zəngəzur dəhlizinin tez bir zamanda açılmasının tərəfdarı olan Paşinyan öz vətəndaşlarına bunun zərurliyinə inandırmaq üçün titanik səylər göstərməli olacaq. Bu istiqamətdə kəskin addımlar və dəhlizin qəfil açılması indi Paşinyan üçün təhlükəli ola bilər. O, sadəcə olaraq öz ekstremistləri tərəfindən öldürülə bilər. Çünki Ermənistan cəmiyyətində siyasi terror ənənəsi ən azı bir əsr və ya yarım əsr qədər zəngindir.